Futzal üzrə milli komandalarının yeni reyting cədvəli alınıb. Azərbaycan millisi ziyadə bir pillə geriləyib. Jose Aliyevsonun rəhbərliyi etdiyi kollektiv 1407 xalla 14-cü pillədə qərarlaşıb. Komandamız son olaraq bu ay dünya çempionatının elit raundunda Xorvatiya, Rusiya və Slovakiya kollektivləri ilə qarşılaşıb. Bu görüşlərdə bir qələbə, bir bərabərlik və bir məğlubiyyət alan millimiz yer aldığı qrupun 3-cüsü olub. Reyting cədvəlinə Braziliya millisi başçılıq edir. İspaniya 2-ci, Argentina isə 3-cüdür.